Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Masazır qəsəbəsində əsas yolun üzərində yerləşən Heydər Əliyev plakatından 700-800 metr aralıda yerləşən 3 otaqlı evimizi çəkib səhifəmiz üçün təqdim edirik. Deməli, evimiz 3,2 sot torpaq sahəsində tikilib inşa edilib. Şəxsi tikilidir, şəxsi yaşam məqsədindən tikilib. 3,2 sotda tikilib, 3 otaqdan ibarətdir. Daxili yaşayış sahəsi 120 kvadratdır, plus 100 kvadrat mansar hissəsi var ki, irəliləyən dəqiqələrdə sizi tanış edəcəm. Həyətyan sahəsi qəşəng. 3-4 maşın rahat şəkildə daxil olur. Kommunallar hər biri qaydasında. Girişdən sağda bir sanuzel var, həyət üçün. Baxın, bu qaydada. Bir daha qeyd edeyim, Masazır qəsəbəsində mərkəzi yoldan 700-800 metr məsafədə yerləşir. 3 otaqdan ibarətdir, 120 kvadrat. Kürsülü evdir. Həyəti bir daha sizə göstərim. Keçək evimizlə sizi tanış edeyim. Evdə istilik sistemi kombidir. Kombi aparatı qaydasında. İstilik bataryaları hər biri qaydasında. Təcili qiymətə satılır. Girişdə belə bir dəhliz. Burada əlavə olaraq şkaf da yığmaq olar. Geniş evdir. Dəhlizin genişliyinə baxın. Bütün otaqlar dəhlizdən paylanır. Baxın, bu qaydada dəhliz. İstilik bataryaları gördüyünüz kimi qaydasında. Dəhlizin sol tərəfində geniş mətbəx. Mətbəx mebeli ilə bir yerdə. Qaz peçi, aspirator. İstilik bataryaları pəncərə öz həyətinə baxır. Belə bir mətbəxi. Qəşəng təmiri var, səliqəli təmiri var. Evin mansar hissəsi təmirsizdir. Göstərəcəm sizə. Bir yataq otağı. Pəncərə öz həyətinə baxır. Bütün pəncərələrin qarşısı açıqdır, işıqlıdır. Hamam otağı geniş, havalandırılmasına qədər qoşulub. Tam təchizat, aksesuarları ilə bir yerdə. Daha bir yataq otağı. Qonaq otağını sizə göstərim. Geniş və plus arxa həyətyan sahəsinə çıxışı var. Dəyərli izləyicilər, ev yerləşir iki küçənin arasında. Deməli, sizə göstərim. Baxın, arxa həyətdən bir qapı da var ki, başqa küçəyə açılır. Videonun əvvəlində göstərdiyim əsas giriş qapısı da başqa bir küçəyə açılır. Qoşa daşla tikilib inşa edilib. Belə, sonda sizə mansara çıxan pilləkən üçün ayrılmış yeri göstərim. Baxın, bu qaydadadır. Pilləkən üçün burada belə bir yer nəzərdə tutulub. Buranı bağlayıb, buranı uşaq otağı kimi də nəzərdə tutmaq olar. Mansar təmirsizdir, istəyə görə alıcı təmir eləyə bilər. Dəyərli izləyicilər, evin kommunalları qaydasındadır. Qazı, suyu, işığı daimidir bu ərazilərdə. Kanalizasiya, mərkəzi kanalizasiya sistemidir. Evin qiyməti 65.000 manata təklif olunur. Real alıcılara cüzi endirim olacaq. Çox sağ olun, minnətdarıq sizə izlədiyiniz üçün. Zəhmət olmasa kanalımıza abunə olun, videolarımızı bəyənin. Sağ olun.